Ermənistan baş naziri Nikol Paşinyan bugün hökumətin iclasında çıxışı zamanı belə bir ifadə işlədib ki, Ermənistan əhalisinin əksəriyyəti övladını hərbi xidmətdən yayındırmaq istəyir. Onun sözlərinə görə valideynin övladını hərbi xidmətdən yayındırması pis haldır. Ancaq ən pis halındadır ki, 4 oğlu olan valideyn də bu düşüncədədir. Paşinyan deyib ki, bu amil ailə planlaşdırması məsələsinə ciddi şəkildə təsir göstərir.